Dilara Kazımova'nın çok meşhur bir mahnısı var, bilirsiniz. Hansı mahnıdır, biriniz bilirsiniz? Dəm dəm olmuşam deyim, bəli. İndi bugün Dilara Kazımova'nı alqışlarla bura dəvət edək mi? Çok sağ olun. Gələdi. Sözlərlə tanış ol. Ay, ben okudum. Deməli, mahnı sözlərini dəyişmişik. Bu adlanır, bu belə söz yoxdur. Mahnı sözlərini dəyişmişik. Musiqisini əldə etmişik. İndi Dilara xanım. Sözler düzgün yazılmayı bir ama leme düşmüş ama ısı vokaliz yazılmış. Çok sağ olun. Yaxşı ki neme yaxşı ki neme düşmüşəm. Hə, neme düşmüşəm. Sözleri Dilara'nın alkışlarla yola salaq. Alkışlarla. Çok teşekkür edirik. Yazıb ki TikTok'a gündem olmuşam, neyneyim? Nem olmuşam, TikTok'a gündem hə, olmuşam. Donub, sətəlcəm olmuşam deyir. Sətəlcəm olmuşam. Hə, gülməkdən oxuya bilmirdi kız ona göre. Gülməkdən oxuya bilmirdi, həm də başqa sözlər oxuyurdu. Bir də Dilara, doğrudan peşəkarsan, ha, nə söz oxuya bilmir belə? Nəm, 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 n